Bir elin, mahalın mərd oğulları qula çevriləndə dəhşət olurmuş. Alimin, müəllimin geydiyi libas çula çevriləndə dəhşət olurmuş. Qəfil ucalanda üryan gədələr ağrımaz ürəyə vurur sədələr. Aya günə nə var, yalan vədələr ilə çevriləndə dəhşət olurmuş. Elin qəlbindədir onların yeri. Danışan dilidir çünki hər biri. Xalqın ziyalısı, xalqın şairi lala çevriləndə dəhşət olurmuş. Abəhmən, eləmə belə söhbəti. Yazmaqla qurtarmaz bu müsibəti. İnsanı insana olan hörməti pula çevriləndə dəhşət olurmuş. İnsanın insana olan hörməti pula çevriləndə dəhşət olurmuş. Haqsızlıq hər zaman çoxalar, artar. İnsanlar zülmə lal olan yerdə. Yaltaqlar it kimi quyruq buluyar, sümük olan yerdə, yal olan yerdə. Namərd el obaya göz ola bilməz. Nardan deyən sözə duz ola bilməz. Ədəb mərifətdən söz ola bilməz. Söyüş, davadalaş, qal olan yerdə. Xoş sözlə ilana yanaşmaq olar. Bir çox bəlalardan yanaşmaq olar. Hansı inkişafdan danışmaq olar? İnsan düşüncəsi kal olan yerdə. Şöhrət üçün hər şeyin verən var bada. Çox ocaq söndürüb bu at dünyada. İncili, söz söhbət, həm də qanqada olubdur var dövlət pul olan yerdə. Ərənlər nəyi var vətən üçün edər? Alçaqlar daima öz cibin güdər. Furqani, cəhalət baş alıb gedər. Başlar mədələrə qul olan yerdə. Furqani, cəhalət baş alıb gedər. Başlar mədələrə qul olan yerdə. Dünya kiminə kef, kiminə dəhşət. Bunları qanana yazığım gəlir. Duyub düşündükcə ömrün sonunu insana, insana yazığım gəlir. Ömür yollarında ağardıb bir çək. Ay ellər, atalar alimdir gerçək. Cüt olsa sərçə də qalib gələcək. Tək olan aslana yazığım gəlir. Bir an çatılmaz mı qaşı ovçunun? Axmaz mı gözündən yaşı ovçunun? Dəyəndə gülləsi naşı ovçunun? Yaralı ceyrana yazığım gəlir. Zalım zaman kimi etdi bəxtiyar? Ürəklərdə kədər, həsrət, intizar. Aman Allah, dağlar boyda dərdi var. Bəhmən tək ozana yazığım gəlir. Aman Allah, dağlar boyda dərdi var. Bəhmən tək ozana yazğım gəlir. Həyatda heç niyə mənimdir demə. Belə bir düşüncə əbəsdir, əbəs. Var eşqi, pul eşqi, şan şöhrət eşqi, quruca maraq, həvəs, həvəs. Nə qədər olsa da imkanın, gücün, yenə düz işləsin tərəzin, ölçün. Həyatın mənasını anlayan üçün bu dünya sadəcə qəfəs, qəfəs. Pulun varın yoxsa etmə qəmqü var. Dünyada qalacaq o dövlət, o var. Ömrə vəfa yoxdur, günə etibar. Getdi gəlmədi də, nəfəs, nəfəs. Çox dizləri bükdü mənəm mənəmli. Haqqa dönüklüydü mənəm mənəmli. Təkəbbürlülüydü mənəm mənəmli. Beləsi kəsdi, nakəs,
nakəs. Furqani, sahib ol sən öz nəfsinə. Düşmə nə şan şöhrət, nə var bəhsinə. Heç vaxt qulaq yumma haqqın səsinə. Vicdanı yaşadan o səsi, o səs. Heç vaxt qulaq yumma haqqın səsinə. Vicdanı yaşadan o səsi, o səs.